1 mart Beynəlxalq Mülki Müdafiə Günü ilə bağlı Fövqəladə Hallar Nazirliyinin Lənkəranda yerləşən Mülki Müdafiə layında tələbələrlə görüş keçirilib. Vurğulanıb ki, əhali mühafizəsini Fövqəladə Hallardan müdafiə sahəsində əhalinin hazırlığını təmin etmək mülki müdafiə orqanları qarşısında ən vacib vəzifə kimi durur. Daha sonra tələbələr əsgər yataqxanası, yeməkxana və təlim tədris otaqlarında yaradılmış şəraitlə tanış olublar. Gənclərə mülki müdafiədə istifadə olunan zəruri texnikalar nümayiş etdirilib və onlardan istifadə qaydaları başa salınıb. Diqqətə çatdırılıb ki, əhalinin mühafizəsinin əsas üsul və vasitələri adamların mühafizə qurğularında daldalandırılması, təhlükəli yerlərdən köçürülüb, az təhlükəli yaxud təhlükəsiz yaşayış məntəqələrində yerləşdirilməsi, fərdi mühafizə vasitələrindən hamının istifadə etməsidir. Havadan basqın, zəhərlənmə və digər təhlükələr barədə vaxtında xəbərdarlıq mühafizə üsul və qaydalarının əhaliyə öyrədilməsi də bu vəzifənin yerinə yetirilməsində vacib şərtdir. Mülki müdafiə günü ilə bağlı Lənkəran şəhər mülki müdafiə alayına bizi gətirdilər. Biz burada kazarma ilə şəxsi heyətin yeməkxanası ilə tanış olduq və şəxsi heyətin silah atış otağına və tədris otaqlarına baxış elədi və bundan xeyli məmnun oldum. Bəzi mülki müdafiə insan öz yanında baş verə bilər və bunlara əyani olaraq, yəni praktiki olaraq biz əməl etməliyik və bunları əməl etmək üçün bəzi vasitələr göstərildi ki, bu da bizim yaddaşlarımızda qaldı ki, hər hansı fövqəladə hadisə hal zamanı bunlara riayət edə bilərik.